mübarizəmizin bu məhbusanə həyatını da yaşadım, bu mərhələsini de keçdim. Gurur duyuram ki, mən bu şərəfli yoldayam. Biz Azərbaycanın mütləq Əliyevlərin avtoritar rejimindən xilas edəcəyik. Bundan heç bir şübhə yoxdur. Bu hakimiyyət, bilirsiniz, hakimiyyətin yazınıza gəlir, mən yaxın bir tərcünü demişdim ki, mənəviyyatsızlıq Əli Əhmədovun simasında, timsalında yaxın simasıdır. Bundan artıq söz demək istəyirəm, bu hakimiyyətin simasını bir daha ortaya qoydu. İçəridə necəydi? İçəridə heç bir problem yox idi. Ürəkdə hamı məndən qürur duyurdu, narahat olmuyor. Bu millət o qədər də hələ o qürur hissini, o xanıma hörmət hissini itirməyib. Bir dəkə əvvəldən gözləyirdim sizi həbsini. Mən elə polis idarəsində bunun sifariş olduğunu mən bilirdim və mən hətta günün 5 gün olduğunu belə bilirdim. Polis idarəsində bilirdim. Çox sağ olun.